Salam əz müəllimlər. Bizim 8 suallıq coğrafiya sınağımız vardı ki, onun istirəm suallarını izah edeyim. Deməli, burada ilk sualımız düzgün olan fikirləri müəyyəndin soruşur və baxaq. Adan aşağı Dunay və Mesopotamiya ovalıqlarında neft və təbii qaz ehtiyatları mövcuddur. Təbii ki, bilirik ki, Mesopotamiya ovalığında neft qaz ehtiyatları mövcuddur, yəni geniş yayılmışdır, amma Adam başadın ay o alharçın bunu demək mümkün olmayacaq. Onun üçün bizə düzgün olmayan düzgün olmayan istədiy üçün biri götürə bilərik. 2. Avstraliyada həm aralıq tənziqi tipində, həm də bərabər töbətli subtropik iqlim tipində cədi yarpaqlı meşəvi çölüklar təbi zonası formalaşmışdır. Bəli, bu ifadə doğru ifadədir. Doğru ifadə olduğu üçün biz bunu deməli götürməyəcəyik çünki biz yol olmayan fikirlər istəyirik. 3. <coughs> Okean sularının altında olan bütün yer qabığında kanrad sərhədi mövcud deyil. Yazıb Ə, bu yanlış fikirdir nəyə görə? Çünki Oken son altında bilirsiniz ki, materik da yazlığı, materik amacı, materik ətəyi ki, o istəy kimi bilirsiniz ki, qranit və bazalt sərhədləri var. Yəni o yəni qranit və bazalt olduğu üçün də onların arasında qanara sərhədi mövcuddur. Demə bu fikir yanlıştır. Eee demək ki, üçüdə götürəcəyik. 4-cü Ərəbistan yarımadası ən qədim qırışıqlıq vilayətində yerləşir. Bəli, ə, həqiqətən də bu zona Ərəbistan yarımadasının biz ən qədim qırışıq vilayət olduğunu ə gedə bilərik. Buna hətta siz geoloji xəritə üzərində də baxa bilərsiniz. Deməli 5-ci bütün saat quşaqları 4 yarımkədə yerləşir. Bu təbii ki yanlışdır, çünki 1 və 11 və həmçinin 13-23 saat quşaqları 3 yarımkədə yerləşirlər. Deməli Florida yarımadasında bərabərtubətli subtropik iqlim tipi yayılmışdır. Təbii ki bu ifadə yanlışdır, çünki bərabərtubətli subtropik iqlim tipi ancaq yarımkəsinə yayılıbdı buldu desə şimal yarımkürəsində demək ki bu da yanlışdır. Deməli cavab variantları arasında uyğun gələn deməli 3 5 6 olacaq. Çünki digər versiyaları biz çıxırıq orda. Onun üçün üçüncü doğru cavabımız C variantı olacaq burda. İkinci sualımıza diqqət eləyək. Doğru fikirləri müəyyədin deyir burda. Naxtəvanınarası bu düzənliklərində hesabımıza maksimal Bəli, bu doğrudur. O, maksimal temperatur göstəricisi müşahidə olunubdur. Və cümlənin davamına diqqət edin və ən yüksək ortali temperaturlar qeydə alınmışdır. Bu ifadə isə doğru deyil. Yəni cümlənin birinci hissəsi doğrudur, ikinci hissəsi yanlışdır, çünki ən yüksək ortali temperatur 14.5 -də dərəcə, deməli qeyd edir ki, ortalığı kərarazlıq qeydə alınıb. Yəni bir yanlışdır. 2. Azərbaycanda ə, maksimal yağıntı Talışdağlar nəcis zirvəsində müşahidə olunmuşdur. Bu da yanlışdır, çünki biz daha çox dağətəyi bölgəni biz veririk Talışdağlarında. Demək ki, 2-dən yanlışdır. 3. Cəranbatan deməli və Şəmkir suanbalın yerüstü ərazidə, ərazidə eyni dərəcədə yarım tip müşahidə edilir. Bəli. Qışın ilə keçən yarımsərə qurd şöldür. Bu doğru cavabdır. Deməli Böyük Qafqaz, Kiçik Qafqaz və Naftçalan dağlıq ərazilərində subminimal landşaftlara rast gəlinir. Bəli, bunların hər üçündə subminimalar rast gəlmir. Deməli, 4 də doğrudur. 5. Azərbaycanda 22 dekabr tarixindən sonra gündüzlər uzanmağa başlayır. Bəli. Bu da doğru ifadədir. Xankəndi, Urdubad, Tədlilik şəhərləri fərqli texnonom zonada yerləşirlər. Yanlışdır. Çünki bunlar hər üçü ə, Kiçik Qafqaz texnonomik qaxmasında yerləşirlər. Demək ki, 6 yanlışdır. 3 4 5 E y variantı doğru cavabdır yoldaşlar. İndi üçüncü sualımıza diqqət edək. Üçüncü sualımız da belə bir e, məsələ tipidir. E, kəsmək səhilik 25 metr olarsa, horizontal sxemdə göstərilən dərinlik hansı çevikliyə uyğun gələ bilər? E, deməli, ilk öncə burada təsviri çəkərik, təbii ki, e, gördüyünüz kimi 0-dan e, e, kəsmək 25 olduğu üçün <coughs> dərniyə doğru deməli az, gedirik mənfi 25 eləyir, sonra mənfi 50, mənfi 75, mənfi 100, mənfi 125 e, alırıq və dərini isə təbii ki, e, təxminən 150, deyək də 150 ilə 125-in arasında e, yerləşməsə bu hissə. E, Demək çəkihtliyimiz və 100-dən böy ola bilməz və 125-dən kiçik ola bilməz. Burda bu aralıqda olmalıdır. E, deməli e, Xorçəkəkli birisi 400 təxminən 2 metr verilir. Bu, deməli uyğun deyil. Qaragey çökəkliyi 132 metrdir. Elə bu aralığa düşdüyü üçün elə cavabımız bu olacaq. Sonra digərlərinə baxaq. Assal göl səviyyəsi təxminən -16, Turfan çökəyi -155, ölüm dərəcəsi -166 metrdir. Doğru cavabımız olur B variantı Qaragey çökəkliyi. 4-cü sualımız. Deməli, səralarda şirin yeraltı sularının səthə çıxdığı ərazilərdə palma ağacları bitir ki, və xüsusi təbi mühit yaranır. Ölkəmizdə ansan çatın yaranma səbəbi bu təbiət mühitinin yaranma səbəbi ilə oxşar xüsusiyyətlər daşıyır. Bunu yəqin ki, ə, oxuyan kimi biz ölkəmizdə ə, deməli o intra zonal landşaftın, yəni düzən meşə ağacının yarandığı əraziləri xatırlayırıq. Buna yolun gəlincə cavab təbii ki, olacaq A variantı duğayı meşələri. 5-ci <coughs> suala da gət eləyək. Bu demək dərslikdən bir şey idi, bir mətn kimi səci veriblər ə mətn dərslərinə. Deməli, canlı ilə müxtəlifliyi fərqlənir. Bitki heyvanlarının yeni üzv olaraq təxminən 5 milyon növü vardır. Ə, və burada biz cümləni tamamlayırıq ki, sonra kimi e, ki, bitki və heyvan təsnifatımız barədə məlumat verir. Və suala keçəcəyik. Verilmiş mətnə əsasən doğru fikirləri müəyyən edin. Diqqət eləyək. Əslində mətnin içində hər bir şey verilibdi. Diqqətlə oxusaq cavab jawin içində hazırdır. Diqqətliyin. Dəniz okeanlarının sayısının genişlənməsi heyvanların kütləsinin azalmasına səbəb ola bilər. Ə, biz deyirik ki, baxın yuxarıda mətndə yazır ki, qurda canlı aləmin 92% bitkilərdir, okeanda açılan isə 94% heyvan mikroorqanizmlərdir. Yəni qurda ə, canlı aləmin böyük bir hissəsi bitkilərdir, amma okeanda isə canlı aləmin böyük bir hissəsi heyvanlardır. Burda isə birinci cümləyə diqqət edin. Dildəniz okean sahəsi genişlənsə heyvanın kütləsi azalacaq. Əksinə əksinə artacaq. Heyvan çünki okean da axı çoxlu tərkibli heyvanlar və mikroorqanizmlər idi. Ona görə təbii ki okean sahəsindən sahəsə atdıqca onun sayı artmalı. Demək birinci e, ifadə yanlışdır. Və e, ikinciyə diqqət edirik. Heyvanların növf tərkibi bitkilərin növf tərkibindən e, deməli daha zəngindir. E, belə bir cümlə diqqət edeyim, burada da var. Yer kürəsinin növf tərkibinə görə heyvanlar sün təşkil edir. Üzvi ömür e, kütlənə miqdarına görəsə bitki üstündür. Demək ki bu ifadə e, doğru ifadədir və üçüncü atmosferə hidrosferin qarşılıqlığı əlaqəsini formalaşdıran ə, günəş enerjisidir. Bəli, təbii ki, burada bir suda günəşin ə, təsiri ilə ə, su səthində buxalanma baş verir. Bu təbii ki, bu atmosferin hidrosferin qarşılıqlı əlaqəsindən yaranır. Bitki evanlarının, yəni zorəlinin təxminən 2.5 milyon növünə mövcud olmasının yer səthinin reliefinə təsiri yoxdur. Təbii ki, ə, təsiri var. Bu yanlış ifadədir. Deməli, 2 və 3 doğru fikirlərdir. Onun üçün cavabımız olacaq C variantı. 6-cı suala diətəriyək. 6-cı sualda xəyli oxu ətrafında fırlanma müddətinə uyğun olaraq maksimum və minimum olan planetləri müəyyədin. Bu 7-nin sinif dərs vəsaitində olan bir e, deməli məlumatdır. E, normalda e, fırlanma sürətinə görə, fırlanma müddətinə görə maksimum 243 gün Venera e, demə öz ətrafında fırlanır. E, minimum isə xarici planetlərdən demə Jupiterdir ki, 9 saat 55 dəqiqə e, bu ən qısa müddət təşkil edir. Onun üçün doğru cavabımız o olacaq yə variantı. 7-ci sual ə, maraqlı sualdır. Yazır ki, verilən fikirlərin hansılar Afrika materiki üçün səcəciyəvi olub, həm şimali, həm cənubi Amerika materikləri üçün səcəciyəvi deyil. Eee, bu da qısaca desək demək olar, Afrika üçün səcəciyəvi olub, ə, Amerika üçün səcəciyəvi olmayanlar deyir. Gəlin diqqət edək. Deməli, savana çayırək məcəz təbizonu olsa rast gəlinir. Ə, deməli, hə, bizdə deməli bu hər üstündə var. Bu yəni düzgün cavab götürülməyəcək. İkinci uşaqlar təkcə olunur yazır. İkinci uşaqları deməli Afrikada təkcə olunur, bir də Cənubi Amerikada təkcə olunur. Onun üçün biz də bunu da düzgün götürməyəcəyik. Çöl təbi zonasına rast gəlinir yazır. Çöl təbi zonasına deməli Afrikada rast gəlinmir. Bizə də Afrika istisəcəyə və olan istədiyin üçün bunu götürməyəcəyik. 4. Sahilini daxil dənizləri var yuyur. Bəli. Məsələn, Afrikada Qırmızı Dəniz olsun, Araq Dənizi olsun, daxil dənizləri deyik, bunlar sahiləni yuyur, amma Amerikada Amerika üçün bunu deyə bilməyəcək. Deməli, 5, deməli, bir tropik və ekvatorlu iqlim quşanda yerləşir. Bəli. Afrika üçün bu ə, doğrudur, amma Şimal və Cənub Amerika üçün bu səciyəvi deyil. Ə, cavabımız olur E variantı 4 və 5. 8-ci suala diqqət edəcəyik. Şimali Afrikada tutubətliq şəraitində, Grenlandiyada isə buzloğun altında istiqlik şəraitində yaşayan canlı orqanizmlərə aid qalıqlar aşkar edilmişdir. Bu ufaqların arxıcılması ilə məşğul olan elm sahəsi də bil ki, bu bitki evan qalıqlarını biz formada araşdıran zaman bunu biz paleontologiya ilminin öyrəntinə gətirəcək. Bunun çünki də doğru cavabımız olacaq D e variantı yoldaşlar. Belə sualların sonuna çatdıq. Sağ olun.